89-cu sual. Deməli maqnezium hidroxorid duzu verilib. Bunun deməli adını bizə də soruşur. Dəyəşəklər, maqnezium hidroxorid niyə bu adlandırıldı? Baxın, əsaslı duzları adlandırarkən, əgər metal ümumiyyətlə duzlarda belə bir qayda var. Əgər metal sabit valensə, sadəcə olaraq metalın adını deyəcək. Dəyişən valentli isə metalın adı və valentliyini deyəcək. Maqnezium sabit valentli elementdir. Ona görə bunu sadəcə maqneziumun adını deyəcək. Maqneziyum Əgər duzun içərisində bu OH qrupunu görürsüzsə, hidrokso sözündən istifadə edəcəyisiz. OH qrupunun miqdarı 2 dənə olarsa, dihidrokso sözünə istifadə edəcəyisiz. Hal-hazırda bir dənə də onu yerə sadəcə dedim hidrokso. Və bir də bu gördüyünüz bu qalıqda xlorid turşusunun qalığıdır. Onu xlorid deyəcəm. Deməli, maqnezium hidroksixlorid olacaq duzumuzun adı. 90-dır, 91-dir. Bunlar da hər ikisi eyni tiplidir. 92-dir ki, əsası duz olsun və atom sayı 6 dənə olsun molekulda. Dəqiqəçilər A variantı olmayacaq, çünki əsası duz olması üçün molekulda OH olmalı idi. B variantı olmayacaq, çünki B metes duz deyil, əsastır. C variantında da OH qrupu yoxdur. D və E variantları arasında qalır. İndi atomların sayına baxaq. Bu variantında 5 dən atom var. Yəni bir dənə ferium, 2 dənə xlor, bir dənə hidrogen, bir dənə oksigen, yəni cəmi 5 dənə atom olacaq. D variantında isə 6 dənə atom var. Niyə? Bir dənə ferium, bir dənə xlor, elədi də 2 atom, 2 dənə hidrogen, 2 dənə də oksigen, elədi 4 atom, 2 4 cəmi 6 atom olacaq. Dəyərlər dostlar, bu gördüyünüz mötərizənin xarizəsindəki 2 həm hidrogenə aid olur, həm də ki oksigena aid olur. Ona görə də bunların sayını hərəsini 2-yə 2 götürəcəyik. Sualımızın cavabı 10-cü D variantı olacaq. 95-də həmçinin eyni tiplidir. Daha sonra 93. 94-cü suala baxırıq. Deməli 94-cü sualda e, sulfat turşusu ilə natrium hidroksid arasında gedən reaksiya verilib bizə. Baxın, bu iki maddə arasında reaksiya iki tipdə ola bilər. Ya H2SO4 üstəgəliram natrium OH alına bilər, e, deməli turş tuz natrium HSO4 üstəgəliram H2O bu halda 1-in 1-ə nisbətində olacaq. E, və ya ola bilər H2SO4 üstə gəlirəm natrium OH alınsın normal duz, yəni natrium 2SO4 üzərinə yaram H2O. Bax dəyər şərzlər. Bu halda natrium qarşısına 2 atacaq bura da 2 atacaq. Deməli belə çıxı ki, bu halda 1-in 2-yə nisbətində reaksiya daxil oldular, yəni mol miqdarlarından söhbət gedir. Amma birinci haldarsa 1-in birin 1-ə nisbətində reaksiya daxil olduqda Baxın, şərtdə deyir ki, 1-1 nisbətində reaksiya daxil olsunlar. Onda belə çıxır ki, bu duz alınıbdır. Və o duzun adı da natrium sabit valentli elementdir. Sadə deyəcəm natrium. Natrium. E, Ər hidrogen görsəz duzun içərisində hidro sözündən istifadə edəcəksiniz. Natrium hidro Sonra bir də qalığın adı sulfat qalığıdır. Sulfat. Natrium hidrosulfat. Deməli bu duz imiş. E, bu duzun də MR-in hesablayaq. Bu duzun MR-nə hesablayanda da natrium 23-dür, hidrogen 1-dir, kükürd 32, oksigen 16-dır. İndeksində 4 var. 16-nı vuram 4-ə eləyəcək 64, cəmi eləyəcək 120. Yəni sualımızın düzgün cavabı olacaq A variantı. Növbəti suallarımıza baxaq. 95-də eyni tiplidir. Keçirəm bunun üstündən. 96-cı sual hansı duzların formulaları doğrudur? Birinci formul doğru deyil. Niyə? Çünki bir valentli metallar heç vaxt əsaslı düzəmlə gətirə bilməzlər. Əsaslı düz, yəni bu ən azından 2 dənə içərisində OH olmalı idi ki, birini çıxarıb biri qalsın. Mümkün olardı ki, əgər e, valentli metal olsaydı, 2 dənə OH olacaqdı onun içərisində, birini çıxaracaqdı, biri qalacaqdı amma bir valentli metal bir dənə tərkibində OH var, o həmin OH-ı çıxarıb nəyə nəzər reaksiya daxil olmalıdır. Onu da çıxararsa artıq əsas uzaqlana bilməz. 2 və 3 doğrudur. Səbəb niyə bunlar doğrudurlar? Baxın, natrium bir valentli elementdir. NO3 də bir valentlidir. NO3 HNO3 turşusundan əmələ gəlibdi. Turşu qalığının valentliyi onun tərk etdiyi hidrogen sayına müəyyən olunur. NO3 bir dənə hidrogen tərk elib Ona görə də o 1 valentlidir. Sonra natrium HSO4. H2SO4-dən əmələ gəlib bu SO4 qalığı. Yəni bir hidrogen H2SO4 bir dənə hidrogen atandan sonra bu şəkildə çıxdı. Deməli valentliyi 1-dir. Natrium da valentliyi 1-dir. Yəni ayaqlarında heç nə olmayacaq. Bu şəkildə olacaq. Dəyəşərlər, qısası düzgün cavabımız B variantı olacaq. 97-ci sual hansı buzdarın formul doğru deyil? Bu da həmsin həmən tipli sualdır. Onu ora bunun üstünə keçirəm. 98-ci sual. Kalsium karbonat və barium sulfatdan ibarət 5 qram qarışıq üzərinə artıq miqdarda nitrat turşusu alıb edildə, demə 448 ml qaz ayrılmışdır. Qarışıqda neçə qram barium sulfat olmuşdur? Dəyişənlər. Deməli barium sulfat və BaSO4. Və bir də kalsium karbonat azium karbonat. Bu iki maddə verilibdi. Ki bunların ikisinin bir yerdə e, demək kütləsi 5 qramdır. Bunların üzərinə nitrat turşusu gəlir. Baxın, birinci halda nitrat turşusu gəlsə reaksiya getməyəcək. Çünki nitrat turşusunun hünəri çatmaz ki, sulfat turşusunun onu duzundan sıxışdırıb çıxartsın. Sulfat turşusu daha güclü turşudur. Ona görə bu reaksiya getməyəcək. Amma ikinci reaksiya gedəcək. Çünki nitrat turşusu e, deməli karbonat turşusu ilə kifayət qədər güclüdür və onu sıxışdırıb çıxara bilir. Yəni reaksiyada alınacaq kalsium nitrat 2 dəfə. Üstə gəlirəm, e, deməli H2O. Əslində burdan karbonat turşusu alınır. Karbonat turşusu çox davamsızdır, parçalanır H2O-ya və karbon qazına. Deməli bunun qarşısına 2 atırıq. Və biz reaksiyada nə gördük? Görürük ki, bunun emri 100-dür. 100 qram. Baxın burdan götürmüşəm. 100 qram kalsium karbonat e, parsial məməz qalanda 22,4 litr qaz ayrılır. Şərhdə deyir ki, 448 ml qaz ayrılıb. Birinci reaksiyadan qaz ayrılmayacaq. Yəni nə qədər qaz ayrılacaqsa, məhz bu ikinci reaksiyadan ayrılan qazdır. 448 ml-i də litrə çevirəndə 1000-ə böləcəyik. Yəni olacaq 0,448 litr. X qram kalsium karbonat reaksiyada xolanda bu qədər qaz ayrılırlar. Deməli burdan tənasıbı hələ edirəm. X bərabər olur. Deməli 100-ü vurduq 0.448-ə bölürük. 22.4-ə bu da eləyəcək 2 qram. Yəni bizim qarışığımızda 2 qram kalsium karbonat var. Buların ikisinin bir yerdə kütləsi 5 qram idi. 2 qramı kalsium karbonatın payına düşəndə deməli yerdə qalan, yəni 3 qramı da kalsium barium sulfatın payına düşəcək. Sorum gəldi 99-cu test tapşırığına. Dəyişənlər də 162 qram 10%li kalsium hidrokarbonat məhluluna neçə qram kalsium hidroksid əlavə etmək lazımdır ki, normal duz alınsın? İlk öncə 162 qram 10%li deyir. Gəlin 162 qramın 10%-ni tapaq. Bu eləcə 16.2 qram. Yəni bizim hal-hazırda qoyurdu bir dəfə xətt çəkib yuxarı ayrılsın. Əlimizdə hal-hazırda nə var? Deməli, kalsium hidrokarbonat var. Hansı ki, bunun da kütləsi 16,2 qramdır. Üzərinə gəlirəm kalsium hidroksid. Və bu reaksiyadan alınacaq kalsium karbonat kalsium karbonat 2 molekul, həmsallaşdırsaq, üzərinə gəlirəm H2O. Deməli, reaksiya bu şəkildə olacaq. Ə deməli fikir verək 162 qramından 162 qramı ilə reaksiya daxil olur 74 qram. Harada getdim? Baxın 162 qram bu nömrədir. 74 qram da o birisinin nömrədir. Bəs 16.2 qramı ilə reaksiya daxil olar x qram. X də buradan bərabər olacaq 7.4. Yəni sualımızın üçüncü cavabı B variantı olacaq. 100-cü sual hansı reaksiya nəticəsində natrium hidrokarbonat alınmaz? Bu elə A variantında olan reaksiya idi. Deməli, A variantında olan reaksiyada inşallah gələcəyən üzvi kimyadan öyrənəcəksik ki, HCOONatrium, yəni qarışıq turşusunun natrium duzu alınacaq. Bu inşallah üzvi kimyada öyrənəncəksiz, qalan bütün hallarda natrium hidrokarbonat alınacaq. 101-ci suala baxaq. Deməli bizə kalsium nitrat, kalsium hidrokarbonat və miskin nitrat verilibdi və bunların termiki parçalanmasından cəmi nə qədər mürəkkəb maddə alınar deyə soruşur. Dəyər şəxslər ilk öncə kalsium nitratın parçalanmasına baxaq. Kalsium NO3 2 dəfə. Bu maddə parçalandı alınacaq kalsium nitrit, kalsium NO2 + gəlirəm O2. Sonra kalsium hidrokarbonatın parçalanması. Kalsium H CO3 2 dəfə. Bu parça alınacaq kalsium karbonat. Üstə gəlirəm karbon qazı, üstə gəlirəm su. Sonra deyim mis 2 nitratın parçalanması. CuNO3 2 dəfə parçalananda alınacaq kuprum oksid, üstə gəlirəm NO2, üstə gəlirəm O2. Bizə mürəkkəb maddələr soruşur. Baxın, mürəkkəb maddələr 1, 2, 3 4, 5, 6 dən cəmi mürekkəb maddələr alınır. Yəni sualımızın düzgün cavabı C variantı olacaq. E, deməli, 102-ci sual 2 mol kalsium hidroksidlə 2 mol e, karbon dioksidin reaksiyası ilə alınan duzun formul və kütləsini müəyyənləyin. E, bu iki maddənin reaksiyasından iki tip maddə alınma bilər. İki hərəkətmalı yazaq, deməli kalsium e, deməli hidroksid kalsium OH 2 üstə gəlirəm karbon qazı Birinci halda normal duzala bilər. Kalsium karbonat + H2O. Birinci halda belə bir duzala bilər. İkinci halda kalsium OH2 + karbon qazı. Burdan alınar kalsium hidrokarbonat, yəni turş duz + H2O. Dəqiq elə sadəcə burada 1-ə nisbətində olanda bu hal baş verir. Deməli, 1-ə birə nisbətində olanda normal duz alınır. 1-ə 2-yə nisbətində olanda turş duz alınır. Bizə də fikir verən deyir 2 mol e, kalsium hidroksidlə 2 mol karbon e, dioksid. Belə sıxonda bunlar 1-ə 1-ə nisbətində reaksiya daxil olur. Aha, 1-ə 1-ə nisbətində reaksiya daxil olubsa, deməli bu normal duz alınmalıdır. Sadcə olaraq 1 mol kalsium hidroksidlə 1 mol karbon qazının 1 mol, yəni 100 qram bu maddə alınırdı. Bax bunun Məri 100-dür. Amma indi bizə şərtdə deyilir 2 moldan 2 mol reaksi daxil olsun. Deməli belə çıxır ki, bu kosmik karbonatdan da 2 mol ayrılacaq, yəni 200 qram alınacaq. Sualımızın üçüncü cavabı olacaq E variantı.